Ne güzeldi Deniz yazıb. Kız yazıb onu. Sen niye gülürsən? Böyle yazmıyor. Sen niye güldün ki? Sana göre aşkım. Gül kızım bu niye güldü ki? Onu kim yazmıştı kaçtı elimden? Ne diyorsun? Deniz kim kıskançtı? Ben yoksa sen? Sen 100% oluyor. Ben kıskanacağım daha çok. 200%. Mesela ben sana zəng eləyəndə, məsələn, sən o dəqiqə telefonu açmayanda nə olur? Ondan sonra bir hafta benden danışmır. Belədir. Mən çox qısqancam. Çok kıskanç. Ha. Dəhşət. Çok. O deyir bəziləri ki, neçə il sonra qısqanclıq. Yox, elə deyil. Vallahi mən hələ də onu qısqanıram. Bax, girim WhatsApp-a görüm xəttədir. Kimə danışırsan, hə? Yəni mən onun telefonuna belə sərbəst, həm o, həm bu. Bir dəqiqə deyəm da, Deniz. Bitirəndə bir şey deyirəm. Sərbəst, məsələn, kodunu bilirəm. Özüm açıb girə bilirəm kodu ilə. Məsələn, kodunu bilirəm. Yəni sərbəst telefonda həm o, həm də məndə giriş eləyə bilirik. Amma yenə də kontrol eləmirəm. Amma girirəm, baxmıram da. Arada bir əlimə düşəndə. Zəng zad eləməli olanda götürürəm onun telefonunu zadını, hə. Her akşam ben yatanda o bakır benim telefon. Oha, yet lüks. Yalan deyir. Vallahi yalan deyir. Ostra bas. Ah, bal, şat niyə də yalan deyirsən? Mən açıq sənin telefonumu yoxlamışam. Ostra bas. Yaxşı, sən girib yoxlayırsan. Sən girib yoxlayırsan mənim telefonumu. Yok. Mən də yoxlamıram. Yalan deyir. Vallahi yalan deyir. Arada məsələn belə gördüm belə şey, tez əlindən telefonları görüm nə edir belə bir anlıq, qəflə. O hə. Amma yox, belə girmirəm. Vallahi girmirəm. Deniz, girirəm sənin telefonuna. Günel, qılını, çox sağ ol həyatım. Vallahi girmirəm elə. Qısqanc olana qısqancam. Məsəl üçün, oturum maşında, hə, maşımın qabağından belə qızımız keçsin, baxaram. Və belə baxaram. Görüm baxır. Elə şeylərə fikir verərəm. Şəhərə çıxarıq. Güya da indi baxmıram, belə altdan baxaram. Gördüm səhv hərəkatı. Çox vaxt şəhərdə qoymuram açıq taxsın. Baxım gözləri gezir ya yox. Gezir gözlərin. Hə? Para. Necə arvadlara baxırsan başqa arvadlara? Yok. Hə? Yok. Ben başka araba görmürəm.